أعوذ بالله من الشيطان الرجيم بسم الله الرحمن الرحيم السلام على الحسين وعلى علي بن الحسين وعلى أولاد الحسين وعلى أصحاب الحسين Hər bir əzizləri salamlayır və İmam Hüseyn əleyhissalamın bu əzalı günlərində onlara Allah dərgahında ibadət etməyə, yaxşı işlər görməyə tövfiq diləyirəm. Allahın verirəm izzəti cəlalına xatir İmam Hüseyn əleyhissalamın məktəbini, bu nəhsətini başa düşənlərdən bizləri qərar versin inşallah. Bildiyimiz kimi bu günlərdə bizim bəhslərimiz budur ki, bəzi şübhələr var ki, İmam Hüseyn əleyhissalamın əza məclislərinə görə, İmam Hüseyn əleyhissalamın miyas məclislərinə görə bu şübhələri cəmiyyətdə səsləndirirlər və o şübhələrlə insanları da o adət ənənələr düzgün dönövrəsi qurulmuş ənənələrimizdən bizləri uzaqlaşdırırlar. Müxtəlif şübhələrə cavab verdik ötən o 3 gündə. Bu günlərinki şübhəmiz də bundan ibarətdir. Bəzən deyirlər ki, deyirlər rəvayətlərdə var. Şiənin rəvayətində var ki, qara paltar geymək olmaz. Nəyə görə? Çünki Fironun paltarıdır, cəhənnəm paltarıdır. Digər tərəfdən Hz. Əleyhisselamın tövsiyələrində var. Hz. Əleyhisselam sahabələrə deyir ki, deyir, ax paltar geyinin. Bəs şiələr bu günləri nə edirlər? İmamının əleyhinə iş görürlər. Rivayətlərin əleyhinə iş görürlər. Çünki bunların arasında bir paradoksallıq, bir zahiri şəkildə bir şəkil düzəldirlər, şübhə yaradırlar və insanlar da bunu səsləndirirlər. Bunların şübhələrini istəsək ki, tam olaraq da 1, 2, 3 belə bir rəqəmliyə bu cür nə eləyə bilərik? Birinci, bunu çıxarda bilərik ki, şiələr sanki əmrə tabi deyirlər. Şiələr imam desələr də, öndər desələr də onların sözləri ilə getmirlər. Bu birinci şübhə. İkinci şübhə budur ki, qara geyim insanlara haramdır. Nəyə görə? Çünki rəvayətdə gəlib ki, qara geyinməyin. Zahirindən də bu nəhi də ərəb dinində deyirlər, nəhi oldusa bu nəyə dəlalət edir? Haramlığa dəlalət edir. Bu ikinci. Üçüncü odur ki, imamların sirəsinə baxanda, imamların həyatına baxanda bəzən onların qara paltar geyindiyini şahid olurlar. Amma digər tərəfdən rəvayətlərdə buyururlar ki, qara geymək olmaz. Yəni, imamların əməlləri ilə onların sözləri paradoksallıq yaradır. Əgər bizim üçün nümunə meyyar imamdırsa, bunun rivayətini nə edək? Əgər bizim üçün meyyar rivayətdirsə, imamın əməllərini biz nə edək? Bu şübhələr barəsində inşallah çalışacaq, sizinlə söhbət edək. Bu şübhələrə biz istəyirik ki, yavaş-yavaş bu cürlə cavab verək. Ümumiyyətlə, əzadar şiə, qara paltarı nəyə görə geyinir? Bunun dəlili nədir? Nəyə əsasən qara paltarı geyinirik bu günlərdə? Birinci odur ki, həmin o əzası olan İmam Hüseyn əleyhissalam və onun əhli beytinin və onun səhabələrinin və onun qardaşlarının dərdinə şərik oluruq. Biz istəyirik ki, bu qara paltarla, bu qara paltar geyməklə İmam Hüseyn əleyhissalama deyək ki, ya Hüseyn, biz də səninləyik. Çünki İmam Hüseyn əleyhissalamın bir şüarı vardı, Hüseyn və Hüseyn kimlər? Yezid və Yezid kimlərə beyyət etməzlər? Kimilər var orada? Demir də Hüseyn Yezidə. Yəni bu günləri, mən də demək istəyirəm ki, mən də Hüseyn kimi əgər Kərbalada olsaydım, sən dərdi və şərik idim. Mən bu günləri qara paltar geyməklə öz məhəbbətimi, öz itaətimi, öz qəlbimdə olan İmam Hüseyn əleyhissalama qarşı olan simpatiyamı istəyirəm, nümayiş elətdirəm. Birinci dəlilim budur. İkinci, imamların sirəsi budur. İmamların həyat tərzləri buydu. İmamların həyatında görürsən ki, özləri qara paltar geyinirdilər. Və onların zamanında qara paltar geyinənləri də imam görürdü. Bizim fikrimizdə belə bir şey var ki, deyirlər, sukutul məsum. Məsum əgər bir şeyin qarşısında sukut eləyirsə, sakit dayanırsa, bəs onu imzalayır və onun düzgün olmasını cəmiyyətə çatdırır. Sən fərz elə ki, gəlibsə İmam Hüseyn əleyhissalamı ya hər hansı bir imamın yanında dəstəmaz alırsan, ya bir cürə namaz qılırsan, imam onu görüb susursa, bəs bunu dəlalət eləyir ki, həmin onu bizim əməlimizin düzgünlüyü imam təyin eləyir. Həmin o hərəkəti ilə, yəni susmağı ilə təyin eləyir. Görürsən ki, imamın zamanında, imam özü də geyinirdi ki, heç zamanında, Peyğəmbərin zamanında bu cür nə bir əməllər olurdu, onlar ona etiraz etmirdilər. Bəs bu günləri mən qara geyməklə Peyğəmbər və Əhl-i Beytinin sünnəsinin davamçısıyam, sirəsinin davamçısıyam. Sonra bunu deyə bilərik ki, çəkindirmək illətlə gəlib. Rəvayətləri inşallah zikr eləyəcəyik. İllət bu cür nə? Yəni deyir ki, qara paltarı geymə. Niyə görə geyməyim?
Əgər qara paltarı geyisən, səni filankəslərin davamçılarından görmüş olarlar. İndi insan məntiqlə düşünsün. Bir zaman ki, məni filankəslərin davamçılarından görmürlər, bir zaman gəlir ki, o qara ümumiyyətli onları xatırlatmırsa, həmin zamanda çəkinməyin bir problemi yoxdur ki, yəni çəkiləsən gərək bundan. Burada başqa bir bəhs yoxdur. Daha geniş şəkildə istəsək biz bəhs eləyək ümumiyyətlə, bizim bu bəhslərimiz nə cürünə səmərə versin, tarixə nəzər etmək lazımdır. İslam tarixinə və dəlillərə, sünniyə nəzarət etmək lazımdır. Həzrəti Həmzənin şəhadətində tarixdə nəql olunur, rivayətdə nəql olunur ki, Ümmü Sələmənin bir qızı var idi ki, Həzrəti Peyğəmbərlə evlənəndə gətirmişdir Peyğəmbərin evinə. Ona deyirlər Rəbibə, yəni evləndiyi xanımın qızıdır, qız evladıdır. Bu Ümmü Sələmə ondan nəql edirlər ki, Həmzə Seyyid-i Şühədanın şəhadətində, əzasında bu cür nəql edirlər rivayətdə. İnnə binti Əbi Sələmə, həqiqətən Ümmü Sələmənin qızı, təsəlləbət ələ Həmzəti fələfətə əyyam. Həmzənin şəhadətinə görə 3 gün neynədi? Təsəlləbət. İndi təsəlləbətin mənası nədir? Bunu biz zikr eləyək. Baxın, təsəlləbət nəyə dəlalət edir? Onun üçün gərək bir kəlməni bilmək üçün lüğat alimlərinə müraciət eləmək lazımdır. Dilçilik aliminə, dilçiliyə mənsub olan şəxslərə müraciət eləmək lazımdır ki, təsəlləbət nə deməkdir? Təsəlləbət nədir? Məşhur lüğətçi var Əzhəri. Əzhəri deyir ki, bu təsəlləbət ona dəlalət edir ki, əza məclislərində məxsusi qara paltarlar var. Məxsusi qara paltarları geyinməyə deyərlər təsəlləbət. Çünki müənnəs idi, həmin o təsəlləbət olub. Məsələn, təsəlləbtu, mən geyinmişəm nə? Elə bir libas geyinmişəm ki, əza məclisinə uyğundur. Rivayətdə də nəql olunur ki, həmin o Ümmü Sələmənin qızı 3 gün Həmzə Seyyid-i Şühədaya görə qara paltar geydi. Əzaya məxsus olan qara paltar geydi. Bu təhzibul lüğətdə cild 2 səhifə 171-ci-də burada nəql edir. Sonra əhlüsünnə mənbələrində də münasibət bildiriblər həmin bu rivayətə. Sahib-i Qaribul Hədisdə orada buyurur, Qaribul Hədis cild 1 səhifə 190-da. Deyir, iminni eyni ilə həmin o Əzhərinin dediyi kəlamı. Bir dənə libas var ki, məxsusən aiddir əza məclislərinə, həmin oyun geyinməyə deyərlər təsəlləbət. İbn-i Seyyidə Mursi, bu da əhlüsünnə alimidir. Bu da eyni ilə o sözü zikr edir. Harada? Əl-Möhkəm, Əl-Muhitul-Əzəm, cild 8, səhifə 505-də. Bəs nəzarət etdikdə biz tarixə və yaxud ki, rəvayətə biz görürük ki, bu əza məclislərində qara geymək tarix boyu, İslam boyu olub. Bu günləri şiə özündən çıxartmayıb. Zaman-zaman olub və bunun tarixi faktorları da mövcuddur. Cəfər-i Təyyarın şəhadəti ilə bağlı onda da nəql edirlər. Kim nəql edir? Çox maraqlıdır. Əhməd ibn Həmbəl. Həmbəllərin başçısı. Əhməd ibn Həmbəl nəql edir. Deyir, Ən Əsma binti Umeys. Umeysin qızı Əsmadan nəql edir. Qalət ləmmə usibə Cəfərun. Elə ki, Cəfəri Təyyara müsibət gəldi, şəhid oldu. Sonra nə olub? Ətanən Nəbi. Həzrəti Peyğəmbər sallallahu aleyhi və aleyhi və səlləm gəldi biz tərəfə. Fəqal, dedi, Ümmi ilbəsi thobəl xidad thələfə summa isnəi ma şiəti. Deyir ki, ey ana, bu Əsmaya deyir, ey ana, 3 gün əyni və xidad geyin. Yəni, əza məclisinə aid olan qara paltar geyin. 3 gün qara paltar geyinəndən sonra nə istəsən, həyata keçirdi. Nə istəsən, onu et. Əhməd ibn Həmbəl bunu müsnədində cild 6, səhifə 438, 27508-ci hədisdə bunu nəql edir. Əhməd ibn Həmbəl, Həmbəllərin böyüsü. İbn Mənzur da Hidadı məna eləyəndə deyir, hidad odur ki, bir libasdır ki, matəmdə onu geyinərlər, qara rəyd olar. Yəni, tarixə baxanda görürsən ki, mövcuddur. İbn-i Mənzur Əfraqi Əl-Misri Lisanul Ərəbdə cild 3 səhifə 143-də bunu nəql edir. Tarixə baxanda bu cür nə bir şeylərin şahidi olmuş oluruq. Həzrəti Zəhra salamullahi əleyhadan nəql olunur ki, Peyğəmbərin qızı Peyğəmbər dünyasını dəyişəndə əyninə qara paltar geymişdi. Əza məclisinə görə İmam Həsən əleyhissalamdan
nəql edirlər. İmam Həsən əleyhissalam elə ki, Həzrət əleyhissalam şəhid oldu, gəlir qara paltarda xutbə oxuyur. Bunu Şiyə mənbələrində nəql edirlər bunları, xeyr, Əhl-i Sünnə mənbələridir. İbn Əbülhədid Mu'təzili Əhl-i Sünnə alimidir. Bunu harda deyir? Nəhcül Bəlağəyə bir dənə şərh yazıb, həmin o Nəhcül Bəlağan şərhində cild 16 səhifə 22-də nəql edir ki, elə ki Həzrət əleyhissalam dünyasını dəyişdi, şəhid oldu. İmam Həsən əleyhissalam qara paltarda ona xutbə oxuyurdu. Əhməd ibn Həmbəl də bunu nəql edir. Fəzailü Səhabə kitabı var. Həmin Fəzailü Səhabə kitabında cild 2 səhifə 600-də nəql edir ki, İmam Həsən əleyhissalam Həzrət əleyhissalamın şəhadətindən sonra qara paltarda xutbə etdi. Qara paltar əgər Firavunların əgər cəhənnəm əhlinin olsaydı ki, İmam Həsən əleyhissalam bunu geyinməzdi. Çünki İmam Həsən əleyhissalamın məqamı əhlüsünnə və şiyyənin yanında məlumdur. Bəni Haşim İmam Həsən əleyhissalamın şəhadətindən sonra, görürsünüz, tarix yavaş-yavaş gəlir bu tərəfə, hamısında bu olub. Bəni Haşim İmam Həsən əleyhissalamın şəhadətindən sonra bir il qara libas geydilər, əzab əcəsi saxladılar, bir il. Bunu kim nəql edir? İki dənə Əhl-i Sünnənin ən böyük alimləri. Kimlər də olar? İbn Əsakir, Tarixül Mədinətü Dəmişq, cild 14, səhifə 285-də. Bunu nəql edir ki, İmam Həsən əleyhissalamın şəhadətindən sonra Peyğəmbərin Əhl-i Beyti, İmam Həsənin Əhl-i Beyti bir il qara paltar geydilər. Məgər cəhənnəm əhli ola bilərlər Əhl-i Beyt? Məgər o insanların ailəsi cəhənnəm əhli ola bilər? Xeyr. İnsan bəs düşünməlidir ki, burada başqa bir həqiqət yatır. Başqa, ikinci kim nəql edib? Hakimun Nişapuri. Müstədrəkində bunu nəql edir Müstədrəkə Əl-Səhihəyn. Cild 4-də səhifə 189-da. Deyir ki, İmam Həsən əleyhissalamın şəhadətindən sonra Əhl-i Beyti onun üçün bir il qara geydilər, bir il əzam məclisləri qurdular. Bəs deyərlər ki, axı rəvayətlər var ki, zahiri paradoksaldır. Nə cürnə? Rivayətlər var ki, qara geyimdən çəkindirir, rivayətlər var ki, qara geyimi təhsin edir. Qara geyimin geyinməyin yaxşı bilir, pis bilmir. Bəs bunları nə cürnə həll eləmək olar ki, zahiri paradoksaldır, bir-birinin ziddinədir. Onu nə cürnə həll eləyə bilərik? Çox vaxtımız getməsin, bu günü bundan kifayətləndirək. İnşallah Allahın izniylə gələn bəhsimizdə buna nəzərimizi bildirəcək inşallah. Allaha and verir, izzəti cəlalına xatir, bizlər İmam Hüseyn əzasını dərk edənlərdən qərar versin. Və salamu aleykum və rəhmətullahi və bərəkat.